Son zamanlar sosial şəbəkələrdə Müdafiə Nazirinin birinci müavini, Silahlı Qüvvələrin baş qərargah rəisi General Palkovnik Nəzəmdin Sadıqovun guya vəzifədən azad edilməsi və qardaşının Ermənistan ordusunda yuxarı vəzifə tutması barədə yayılan xəbərlərlə bağlı Müdafiə Nazirliyindən rəsmi olaraq bildiriblər. Bu xəbərlər yalandır. İftiradlar və düşmən qüvvələrinin təxribat məqsədi ilə yaydığı dezinformasiyadır. Təəssüflər olsun ki, son vaxtlar bu mövzuda xəbərlərin tez-tez sosial şəbəkələrdə yayılması və müzakirə edilməsi bunu qərəzli düşmənçilik və cəmiyyətdə çaşqınlıq yaratmaq məqsədi ilə həyata keçirildiyini açıq-aydın göstərir. Bildirilir ki, Müdafiə Nazirinin birinci müavini Silahlı qüvvələrin baş qərargah rəisi general polkovnik Nəciməddin Sadqov hazırda xidmət yerindədir və vəzifələrini icra edir. Eyni zamanda qeyd edək ki, general polkovnik Nəciməddin Sadqovun qardaşı keçən əsrin 80-ci illərinin əvvəllərində vəfat edib. Belə bir həssas məqamlarda bu cür həqiqətə uyğun olmayan mövzuların müzakirə obyektinə çevrilməsi Heç bir etiq normalara sığmır. Mətbuat nümayəndələrini Müdafiə Nazirliyinin fəaliyyəti ilə bağlı xəbərləri yayarkən maksimum diqqətli olmağa və rəsmi mənbələrdən istifadə etməyə çağırırıq.